Bu oyunlara alidə olan balaca qəhrəmanların əsas niyyəti də nəyin bahasına olursa olsun məqsədə çatmaqdır. Bu yolda özünə güvənən uşaqlar bəzən qələbə qazanmağın da əsas yolu kimi bunu görür. Onların psixologiyasında qələbə məfhumu məhz bu cür formalaşır. İnternet və internet klublar isə bu oyunların ən çox oynanıldığı yerdir. Bizim kluba çoxlu uşaqlar gəlir. Yəni onların əsasən məqsədi deyəndə ki, yalnız oyun oynamağa gəlirlər. 10 yaşında, 13-15 cavan nəsil gəlirlər burada. Əsasən də ən xoşladığı oyunlar mənim Counter Strike deyətdi, yəni belə strateji maşın oyunlarıdır. Oyunları oynayandan sonra maraqlı gəlir adamı, yollar keçirsən. Mən qədər boş vaxtlarımı burada əsasən keçirirəm. 1 saat, 2 saat yorğunluğumu çıxardır, müəyyən qədər boş vaxt edirəm. Əsasən çox oyunlar, məsələn, combat, strategiya, dava oyunlarını lap çox xoş edirəm. Psixoloq Mehriban Rızayev isə hesab edir ki, uşaqların kompüter oyunlarına həddən çox alidə olması onların inkişafına və psixologiyasına mənfi təsir göstərir. Ən başlıcası, fiziki fəallıq tələb olunan yaş dövründə saatlarını bilgisayar qarşısında keçirən az yaşlılar ünsiyyət və kommunikasiya qabiliyyətini məhdudlaşdırırlar. Uşaqlarda daha çox aqressiya, meyillik, qəddarlıq, zorakılıq hissləri də yaranır. Virtual həyat, virtual reallıq həyatı əks etmir. Yəni ki, bəzən bu oyunlarda, məsələn, qəhrəman, oyunun qəhrəmanın ömürləri var. Ölür, tezdən dirilir, tezdən başlayır. Hər dəfə oyunu kəsib tezdən başlamaq lazım. Mümkündür. Real həyatsa belə deyil. Və insan körpə, gənc, yeni yetimə real həyatı da öyrənməlidir, tanımalıdır. Zərərli kompüter oyunları bir sıra ölkələrdə qadağan edilib. Məsələn, Taylandda bir çox yeniyetmələrin GTA kimi tanıdıqları və avtomobil uğurluğundan bəhs edən kompüter oyunu qadağan olunub. Buna səbəb isə 18 yaşlı tələbənin bu oyundakı epizodu təkrarlayaraq taksi sürücüsünü qaçırması və daha sonra onu qətlə yetirməsi olub. Amerikalı gənc isə 3 polis əməkdaşını qətlə yetirib. Bu günləri gənclərimiz, yeniyetmələrimiz o kompüter oyunlarından heç də belə deyək ki, belə öz arzuları ilə getmirlər. Çünki onun biz alternativini verə bilmirik. Əgər biz onlara o milli ruhda, milli mənəvi dəyərlərə söykənən, bizim Azərbaycan gənclərindən yürüdülən tələblər əsasında kompüter oyunları yaratsaq, həm də əlbəttə ki, onun intellektinin formalaşmasına, onun o intellektin müxtəlif istiqamətləri olan, o təfəkkürün müxtəlif növlərinə kömək edən, onda məntiqi təfəkkür formalaşdıran, riyazi təfəkkür formalaşdıran, musiqi qabiliyyətini aşılayan, bax bu şəkildə intellektual oyunlar, o intellektual viktorinalar yaratsaq, o kompüter oyunları yaratsaq, əlbəttə ki, hesab edirəm ki, onlayn mühitində formalaşan təhsil mühitində bu biliklərin daha da yaxşı ötürülməsinə, yayılmasına və gənclərimizin daha da yaxşı tərbiyə olunmasına, formalaşmasına kömək edər. Əlbəttə, zaman inkişaf etdikcə hər şey dəyişir. Gənc nəsil isə müasirliyə uyğunlaşmağa çalışır. Yaşlı və daha təcrübəli nəsil kimi gəlin övladlarımızı heç vaxt dəbdən düşməyən kitablara, mütaliəyə də meylləndirək. Nəyin gərəkli olub-olmadığını isə onlar özləri ayırt edəcək. Lalə Paşaqızı, Cavid Əliyev, Emin Qəhrəmanzadə, Xəbərlər.